dostlar. Kısaca bugünkü planımdan danışım. İndi saat 10'dur, 10:04 daha dəqiq desək. Saat 11'də dərsim var. Fərdi dərsdir. 11 tamamında başlayıb 1'in yarısında bitəcək dərsim və mən 1'in yarısında evdən çıxmalıyam. Çünki saat 2'nin yarısı universitetdə olmalıyam. TGT-nin iclası var. Getmək məcburiyyətindəyim, yəni ümid edirəm ki, gecikmərəm. Oradan çıxandan sonra bilmirəm də iclas nə qədər çəkər. Onun vaxtından asılı olaraq oradan çıxanda bilmirəm nə edəcəm. Amma axşam saat 5'də bir dərsim də var. O da fərdi dərsdir. Belə. Ümid edirəm çatdırarıq. İndi əslində paltarımı geymişəm. Sadəcə üst geyimi dəyişəcəm. İndidən hazırlaşıram ki, bayaq dediyim kimi dərsim bitən kimi tez evdən çıxmalıyam. Bu qədər. Ən birinci makyaj eləyəcəm. Paltarım hazırdır. Makyajı bitirdikdən sonra saçımı eləyəcəm və dərs bitdikdən sonra da üst geyimimi dəyişib qaçaqca gedəcəm universitetə. Bu qədər. Keçək videoya. Əvvəlcədən üzümü nəmləndirmişəm və qaşlarımı sabitləmişəm. Nəmləndirici olaraq bu kremdən istifadə edirəm. Düzdür, artıq yəni gördüyünüz üzrə bitib. Bu əsasən yağlı karma dərilər üçündür. Quru dərilər üçün, quru və həssas dərilər üçün başqa versiyalar var idi. Tap the banner to learn more. Makyajımı və saçımı bitirdim. Düzdür, videoyu çox çəkə bilmədim çünki çatdıra bilmirdim, tez sərəsi elədim. Və 3 dəqiqə dərsim başlayır. Dərsim bitəndən sonra da son sürət qaçırıq universitetə. Azərbaycan dilindəki versiyası, ingiliscindəki versiyası bırla başlayır. Burada da var söhbətlik, bu ş səsidir. Bir də bizim burada bir qaydamız var. İz və ar. İzlə arın fərqi nə idi? Tubləyansıydı. İz, ar. Deməli, iz hansı vəzifələri işləmir? Are Dad and Billy in the living room? No, they aren't. Surprise! Well done, Rosie. Thank you. Dərsim bitdi və tam geyindim. Ümid edirəm ki, çöldə külək yoxdur. Çünki mən qulaq vuracağım. Yəni, külək varsa da artıq hesaba qatmıram onu. Çünki qulaq bugün vurmaq istəyirəm. Belə. Saçımı da qabağını da arayacağım biraz. Və все. Bu arada karandaşım Vivian Sabo 07 nömrə və glossum da Vivian Sabo sponsor deyil. Əgər istəsəz daha detaylı makyaj videosu çəkəcəm. Əslində fikrim də var, amma istək üzərinə də düşünəcəm bunu. Əgər çox insan istəsə, çoxlu istəsəz, niyə də olmasın, çəkəcəm. İndi gedə bilərik. Və mən acından ölürəm. Yemək yeməyə də çatdırmadıq. İnşallah gəlib tez çatıram. Hər şey avtobusun gəlməyindən asılıdır. Evdən metroya qədər olan məsafəni avtobusla gedirəm. Avtobus tez gəlsə tez çatarıq və marketə girərik. Olmasa da ki, heç acından öləsik. Bu qədər. Mən hələ indi çıxdım. İnşallah gecikmərəm. Ümid edirəm. Lift gözləyirəm, lift gəlsin. Hava çox qəribədir. Çox belə isti deyil. Amma buludludur. Yaxşı gəlsin. Dəqiqə tez çatdım. Amma yenə də marketə girməyə çatdırmadım. Yəqin ki, çıxanda girərəm.
qapı bağlıydı. Yəni düşünürəm ki, 6-cı gün olduğu üçün bağlıdır. İndi arxa qapıdan, yəni çıxışdan getməyə çalışacağım. İnşallah ki, ora açıq olar. Orada açıq olmasa da bilmirəm, universitetə necə girib. Heç bir gedirik dostlar. Mən elə ki, qapı tərəfdən qaydandan sonra gördüm 2 dənə də qızıl tərəfə gedir. Prost şeylədim, utandım deməyə ki, bağlı doğru getməyin ora. Yəni, yəqin onlar dedim, birazdan qaydarlar. Mən getdiyim yolu. Qabaqda da məzunlar var. 2 ildən sonra, 2 il deyəndə 1 ildən sonra əslində, çünki 2-ci kursu bitiririk. Bizə məzun oluruq. Qərib. Çox qərib. Yəni, mən hələ indi bu vəziyyətdə qərib hiss edirəm. 4-cü kursları düşünə bilmirəm. Otağı tapmağa çalışıram. Oyun gedir və biz gözləyirik. Hələ ki, izlas başlanmayıb. Işıq çox gecəydi. Sual neydi? Hüseyin Cavidə yazılıb testlərə görə 2 sözlə ləqəb var idi, 2 sözlə ifadə edilir və ikisi də eyni hərfdən başlayırmış. Cavabı gözləyirik. Bizim əlaqəmiz yoxdur, oyundan bir baxırıq yəni. Bizim əlaqəmiz yoxdur, PGT-yə aid. Amma biz iclasa gəlmişik. Aha, cavabı deyirlər. Yenilgiyi kabul etmeyenlerden. Ben de ölürüm aslında. Gel dedim ki tez gəlim markete de girəmədim. Mədim kürəyimi yapışıb açsın. Hə, indi ora gedək. Burada öyrəndik, gəlib orada tətbiq edək. Sağ ol. Biraz burada, biraz da orada. Bu arada biz sahil korpusundayıq. Mən özüm burada oxuyuram. Sən də oxuyursunuz. Elə Mən həm burada oxuyuram, həm də Gənclikdə oxuyuram. Oyuncu. Bizdə 4 gün idi, 2 gün orada olur, 2 gün burada olur. İşimiz çatmaya getdik. Çox maraqlı olur, qarşı. Darda. En azından dünya görüşürüz artır bizdən fərqli olaraq. Biz bir korpusun içində qalmışıq. Keçən dəfə bizdə bir dənə tədbir oldu, hansı ki o ikinci tədris binasındaydı da, o da Gənclikdəymiş. Onun bir dənə otağı var, storylərdə həmişə görür, ağ belə otaq, elə sevərli ki, o korpusda gelib görmüş oldu. Elektron reform otağı. Bilmirəm, amma Gənclikdə 2 korpusdadır, bir korpusda oxuyuram, bir korpusda da gelib gördüm. Hə, onlar gelib gördüm. Bir də 3-cü korpus var, o bilmirəm harada yerləşir, bir də 5-ci TTM korpusu varmış, onlar bilmirəm harada yerləşir, o haqqında məlumatım yoxdur. Bayaq orada otaqda pianino var idi. O kadra əlavə eləyəcəm. Oğlan çox qəşəng pianino çalırdı. Çox xoşum gəldi. Bəs gedib deyəsən, səs gəldi. Bu IT təlimi idi, düzdür? IT təliminin təliminə doğrusu girdik, orada praktik elədik, bizə göstərdilər ki, çəkiliş necə olmalıdır. İndi gedirik conversation'da onu tətbiq eləməyə. Arxa planını görürük də bir sözlə. Bəli. Eşitdiyimizə görə İngilizcə mafya oynayırmışlar. Gedirik ora 36. Bizim travma otağımız, bizim qrupun travma otağı. Bizə görə mafya olur. We're adding more cards. What will we do right now? I want to say the words again. Pay attention please, because you will try to use these words. I'm reading out loud. Oh, yes, there's no need to form a card. Now everyone close the eyes. I will give you the cards. Don't look at the cards, okay? Because it's a little bit silly.
No, you cannot open. Dedim başka bir yanlış. No, don't open. I didn't finish the. Vallahi böyle bir İngiliz yemek yiyor. Hüseyin, you're distracting us. Okay. Təəssüf ki, oyunun yarısına çıxma məcburiyyətində qaldım, çünki evi tələsdirəm. Bilirsin, axşamki dərsim ləğv oldu. Hələ ki, tam dəqiqləşməyib. Ona yoxum, baxacağım, görüm, nə edeyim. Ama çox maraqlıydı oyun, yəni. Bugünkü topikdə belə idi ki, İngilisində mafya oynayırlar və conversation İngilisində təbii ki. Yəni İngilis dilini bilməyən birisi belə, məncə o mafya oyununun İngilisini ən azı bir 2 level falan qaldıra bilərdi. Yəni belə. İndi gedirəm TKT otağına. Oradan çantamı götürüm. Artıq evə gedirəm. Virginia mən acından ölürəm. Hələ yemək yeyə bilməmişəm. Ayaqqabımın səsləmədiniz başıma düşdü. Götürdüm sumkamı, gedirəm. Bura çox qaranlıqdır, ümid edirəm ki, çox da piksel durmur video. Ayaqqabımın səsi başıma düşdü. Heç kim yoxdur universitetdə bizdən başqa demək olar ki. Aşağıda intellektual oyun var bu. O bitəndən sonra IT təliminə qalxdı, ondan sonra conversation club'a getdik. Və indi artıq çıxırım. Bu arada koridorumuzu sizə göstərim. Çox gözəl, dəhşət gözəl. İndi ikinci mərtəbədəyəm. Üçüncü mərtəbə daha gözəldir məncə. Yəni biz həmişə orada oluruq, dərslərimizin çox deməyim, yəni hamısı orada keçir. İkinci mərtəbənin bəzi hissələri təmirdədir, məsələn. Burada elə təmir gedir. Üçüncü mərtəbəyə çıxmağa vaxtım yoxdur, amma inşallah növbəti videolarda göstərəcəm sizə. Bu qədər. İndi pedagojinin məşhur güzgüsünə düşürük. Orada yəni şəkli olmayan, məncə heç bir pedaqoji tələbəsi yoxdur. Pəkən nasıl tökülüb belə? Artıq blokdayam. Lift gözləyirəm. Yəni mənim həyatıma ki, lift gözləməklə gəlsin. Evə qalxıram. Çox yoruldum. Hələ də yemək yeməmişəm. Hələ də acım. Nəysə. Mən sözümü geri alıram. Hava soyuqdur, hava hələ də düzəlməyib. Saçım, yəni küləkdən necə günə düşdüyü görülür və soyuqdur yenə. Nəysə, evə getmişkən ayaqqabımı dəyişəcəm. Ayaqqabımı dəyişəcəm, çünki ayağım ağrıyır. Bu səsi mənim başıma düşdü. Ayaqqabımı dəyişib, yemək yeyib çıxıram. Salam. Aç yavaş. Evdən. Salam qızım, necəsən? Yaxşıyam ata, sən necəsən? Çox sağ ol. 100 dəfə bayaq yalvarmışam ki, sən də video çək. Hara gedirsən? Nənəmin yanına. Sən hara gedirsən? Mən də anamın yanına gedirəm. Şu anda bizim həyətdə gözəlliklər dəyişirlər hamısı. Bəli, 6 ay liftsiz qalır. 2 gündür pişlər balalıq burada bax balaca bir pişlər var. Görmədim mən o pişikləri. Deyir bunların altında var. Heç də qəşəngdə fənər yandırdım bir pişlərində. Pəncərənin qırağı mənimdir. Mən niyə tək otururam? Mən nəfəs almıram axıda. Gəl. Mama oturacaq bəs. Qabaqda. Çağırla oturasın. Ortada. Ortada, sən arxada. Mən arxadayam, mən Qaqa ən arxada mən. Basın necə düzülür? Abi salam, necəsən? Arxada havalar necədir? Elə gedib elmlərdadır, yaxınlaşır elmlərdədir. Göstər.
Bunlar iki qardaşdır. Bizim mahsusunda yardımcı. Ne yiyirsən? İçməyirəm. Bir də elə. Yaxşı. Sən? Suyumuzu içelim. Kalbim senin için